Alimlərin dediyinə görə, yeni test yumurtalıq xərçəngini başlanğıc mərhələdə aşkar edə bilir. Yenilik ondan ibarətdir ki, növündən asılı olmayaraq bu alət yumurtalıqdakı şişi aşkar edə bilir. İkincisi isə şiş nə qədər yayılmış olursa olsun, onu müəyyən edə bilir. Əsas məsələ şişi başlanğıc mərhələdə aşkar etməkdir. Hesablamalara görə, hər 75 qadından birində yumurtalığında şiş peyda olacaq. Bu şiş nə qədər tez aşkarlanarsa, bir o qədər çox xəstənin yaşama ehtimalı artmış olur. Bizim testimiz yalnız bir molekula əsaslanmır, 7 mikro-RNA molekuluna əsaslanır. Bu son təhlillərə əsaslanaraq, biz indiyə qədər əldə etdiyimiz nəticələrdən daha effektiv nəticələr əldə edə bilərik. Beləliklə, indiyə qədər edilən testlər çox sayda yumurtalıq xərçənginin aşkar edilməsinə yardım etdi. Lakin hələ də bəzi problemlər qalmaqdadır. Biz əhali arasında 10 xəstədən 9-unda yumurtalıq xərçəngini aşkar edə bilmişik. Lakin təəssüflər olsun ki, bəzi hallarda xərçəngi olmayan adamlarda testlər yanlış nəticə göstərir. Biz əmin olmağa çalışırıq ki, test nəticələri pozitiv göstərən adamlarda həqiqətən də şiş var. Bütün texnologiyalarda olduğu kimi, burada da qrup diaqnozların daha effektiv olması üzərində işləyir və yoxlama paketini daha ucuz qiymətlə bazara çıxarmaq istəyir.